zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiyalı siyasetçi, Rusiya Liberal Demokratik Partiyasının sədri və Dövlət Dumasının deputatı Vladimir Jirinovski 75 yaşında ölüb. Alp.az xəbər verir ki, bu barədə onun partiyadaşı senator Aleksandr Pranişkin məlumat verib. Onun sözlərinə görə siyasetçi Moskva klinikasında keçinib. Qeyd edək ki, daha öncə Mas Telegram kanalı Vladimir Jirinovskinin bugün səhər yerli vaxtla 10:45-də öldüyünü bildirmişdi.